Dünən gecə düşmən növbəti dəfə atəşkəsi pozub. Silahlı qüvvələrimizin əks hücumu nəticəsində bir neçə ərazi işğaldan azad edilib. Şəhidlərimiz var. Aprel döyüşləri zamanı düşmənlə ön cəbhəyə birbaşa döyüşdə iştirak etmək üçün könüllü getmişdi. Elə uşaqlıqdan arzuladığı kimi sevdiyi və bağlı olduğu torpaq uğrunda da şəhidlik zirvəsinə ucaldı. Söhbət xüsusi təyinatlı qüvvələrin gizri Masallı rayonunun Kalınovka kənd sakini 1995-ci il təvəllüdlü Nurlan Bayram oğlu əskərlidən gedir. Valideynləri deyir ki, Nurlan uşaqlıqdan vətənə, torpağa böyük məhəbbəti var idi. Elə həqiqi hərbi xidməti başa vurduqdan sonra da öz hərbiçi olmaq arzusunu reallaşdırmaq üçün yenidən ordu sıralarına yazılmışdı. Beləcə xidmətini qürurla şəhid olana qədər davam etdirir. Ata-anası ilə son danışığı aprel ayının 2-sində olub. 2016-cı ilin aprel 2-sində axırıncı əvvələ mənlə birinci danışdı. Sonra anası ilə elə bir bilirmişdim, sən vidalaşdı. O bilmirdi, insan. Yəni, biz də bilmirdik, o da yəni, hiss eləmir ki, döyüşə birbaşa gedərəm. Biz də yəni, demədi. Ayın 2-sində bizimlə danışdı, axırıncı danışıq oldu. Məktəb vaxtı da müəllimlərinə, uşaqlarına, yəni səssiz olurdu, elə həmişə fikrə gedirdi. Elə bir Xocalı hadisəsini bu uşaq vaxtından bilirdi ki, yəni belə bir şey var, onunla böyülmüşdü. Ən çox da biraz narahat olardı, yəni onu mən nağıllarla, bazı əsgər nağılı danışardım. O da nağılları əsasən özünü doğrultmaq istəyirdi, elə bir nağıllarda olan qəhrəman kimi. Nurlan qardaşı intiqamla eyni zamanda hərbiçi yoldaşı olub, bir yerdə xidmət ediblər. Şəhid olduğu vaxt onu döyüş meydanından qardaşım intiqam çıxarıb. Hər iki qardaş düşmənə qarşı layiqincə döyüşüblər. Şəhidin anası Ziba xanım deyir ki, övladının vətəninə sevgisi olduğu qədər düşməninə də nifrəti var idi. Ta da Ağdərənin Talışıyan istiqamətində gedən döyüşlərdə yəni qardaşınla, yoldaşlarınla çin-çinlə döyüşüb, orada necə şücaət göstərib hamısı da bilir. Mən övladımla həqiqətən fəxr edirəm, yəni iki dövlət böyütmüşəm. Vətənimə, xalqıma, layiqli övlad böyütmüşəm. Şəhid anaları məğrur durar. Heç vaxt ağlamaz. Düşmən bizim ağlamağımızı görməməlidir. Düşmən görməlidir ki, biz analar necə qürurlu, necə mübariz, möhkəm, yəni dayanırıq. Yanvarın elə 13-dən onlar getib təlimə gedmişlər. Bu vaxt elə aprel döyüşləri başladı. Ayın 4-də Ağdərənin Talışıyan kəndində gedən istiqamətdə qəhrəmancasına şəhid olmuşdu. Onunla 3 şəhid elə bir 2 yaralı olmuşdu bir yerdə. Bizim bir şəhidimiz olsa da 1000 əvəzi dünyaya gəlir, deyir Ziba xanım. Bunun üçün də övladının qisasının alınacağına əmin olduğunu bildirir. Nurlan əskərli ölümündən sonra göstərdiyi qəhrəmanlığa görə ölkə başçısı Cənab İlham Əliyevin sərəncamı ilə hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif edilib.